Qaynatası tərəfindən öldürülən və cəsədi parçalanan gənc qadının son paylaşımı ortaya çıxıb. Qırğızistanlı iki uşaq anası ayət atsız doğum günündən 2 gün sonra qaynatası ilə mübahisə etməsi nəticəsində bıçaqlanaraq öldürülüb. Ayət atsızın son paylaşımı ortaya çıxıb. Ayət son yazısında 30 yaşım tamam oldu, vaxt necə tez keçdi. Sanki həyatım davam edəcək, çox vaxtım olacaq. Çox səhvlər edildi, lazımsız sözlər söyləndi. Amma peşman olmayacağım. Niyə? Çünki nəyin doğru, nəyin yanlış olduğunu bilmirik. Qeyd edək ki, gəlini parçalayan Fehmi adlı qaynata cəsədin bir hissəsini evdə zibil qutusuna, bir qismini də maşının baqajına qoyub.